Ucqar Dağ rayonu olan Yardımlıda yüksək standartlara cavab verən idman kompleksi tikilir. Müasir idman kompleksinin imkanlarından rayon gəncləri istifadə edərək ölkə və dünya idman arenalarında uğurlarının sayını artıracaq. Son illər ölkənin bir çox rayonlarında müasir idman komplekslərinin və idman qurğularının tikilməsi artıq ənənə halını alıb. Hətta bu tikintilər Ucqar rayonlardan da yan keçmir. Bu il Respublika üzrə 47-ci idman kompleksinin tikintisi Ucqar Dağ rayonu olan Yardımlıda həyata keçirilir. Azarkeş tutumu 700 yerlik olan böyük bir idman kompleksində gənclər idmanın müxtəlif növləri ilə məşğul ola biləcəklər. Burada 160 yerlik olan güləş salı, boks salı, voleybol və futbol meydançası, uzaq yerlərdən gələn idmançılar üçün mehmanxanalar fəaliyyət göstərəcək. Yaradılan bu şərait Yardımlının idman İctimaiyyətinin hədsiz sevincinə səbəb olub. Sevindirici haldır ki, bizim rayonumuzda da cənab prezidentin müvafiq sərəncamı ilə idman kompleksi tikilməkdədir. İnanırıq ki, bu kompleksin tikintisi Ucqar Dağ rayonu olan Yardımlı rayonunun idmançılarının səsinin ölkədən kənardakı yarışlarda, dünya və Avropa çempionatı, eləcə də olimpiya çempionatlarında bayrağımızı uca tutacaqlar. Hər il idman uğurlarını artıran Yardımlı gənclər yeni tikilən idman kompleksinin imkanlarından səmərəli istifadə edərək, həm rayonun, həm də ölkənin idman qalibiyyətlərinin sayını artırmaq niyyətindədirlər. Əvvəllər biz daha kiçik yerlərdə məşq edirdik. Mən də bir idmançı kimi çox sevinirəm ki, bizim də rayonumuzda idman kompleksi tikilib. Bundan sonraki illərdə daha yaxşı idmanla məşğul olub, daha nailiyyətlər əldə edib və digər idmançılar daha yaxşı idmanla məşğul olacaqlar, daha yaxşı nailiyyətlər əldə edəcəklər. Bu kompleksdən sonra idmançılarımız daha böyük möhtəbər yarışlarda iştirak edəcəklər, Avropada Azərbaycan bayrağını dalğalandıracaqlar. Əlbəttə, gözəl şəraitdə olanda gözəl idmançılar da yetişir. Gənclərimiz, yeni yetmələrimiz həm də ki, vətənpərvər ruhda yetişirlər. Bildirək ki, Yardımlı idman kompleksində 150 və 200 kub metrlik su anbarı, qazanxana və transformator yarımstansiyası, eləcə də yardımcı tikililər nəzərdə tutulub. İdman müəssisəsi bu ilin oktyabr ayında rayon idmançılarının istifadəsinə veriləcək. Eyüb Məmmədov, Eldəniz Qurbanov, Yardımlı.